sevgili uğurlu olsun, əziz tamaşaçılarımız, xoş gəldik hər birinizi. Sağlam olmaq, ümumiyyətlə, sağlam düşüncənin məhsuludur və sağlam düşünmək üçün isə mütləq doğru düzgün tibbi məlumatlarınızın olması lazımdır. Sizin doğru düzgün maarifləndirilməniz lazımdır ki, biz də məhz bunun üçün çalışırıq və buna görə də bu bir saat ərzində mütləq bizi dinləyin, çox maraqlı olacaq. Belə möhtəşəm fikirdən sonra başqa bir sözündə yer yoxdur. Biz başladıq, diqqətiniz olsun. Yüreğimizin səsini dinləyik, ruhumuzu gənc saxlayaq ki, sağlam olaq. İnsanlara kömək edin, onları faydalı məsləhətlər verək ki, sağlam olaq. Daim hərəkətli olub, özümüzü gümrə saxlayaq ki, sağlam olaq. Yediğimizin, içdiyimizin qədərini bilir, faydalı olanlarını seçək ki, sağlam olaq. Çalışaq, işimizi sevək, xəstəliklərə qalib gələk. Sağlamlığımızı qoruyub, onun qayğısına qalaq. Həyatın ritmini tutub, hər şeydən məlumatlı olaq ki, həmişə, hər zaman sağlam olaq. Və biz Sağlam Olaq ailəsi adından bizim proqramımızın yaradılmasında göstərdiyi köməyə görə iki möhtəşəm klinika çox dərin təşəkkürlərimizi bildiririk. İlk olaraq Azərbaycan Tibb Universitetinin Tədris Terapevti Klinikası və təbii ki, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası. Sağlam Olaq verilişinin sponsorları Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası və Tibb Universitetinin Tədris Terapevti Klinikalarıdır. Bəzən, əziz valideynlərimiz, mən də bir valideyn olduğum üçün xüsusilə də bunu bilirəm, çox yaxşı bilirəm ki, bəzən özümüzə laqeyt yanaşırıq deyirik, amma laqeyt yanaşmamızın bir səbəbi də elə biz övladlarımıza daha çox vaxtımızı ayırırıq, işimizə daha çox vaxtımızı ayırırıq və o yüzdən öz sağlamlığımızı bəzən unuduruq və ya gecikdiririk və gec mərhələlərdə çox təəssüflər olsun ki, həkimə müraciət edirik. Amma övladımızın bir yeri narahat olduğu zaman, hər bir zaman biz həyəcan təbirini çalırıq və mütləq həkimlərlə mütəmadi əlaqə saxlayırıq, analizlər və s. Artı arası kəsilmədən. Söhbət ondan gedir ki, uşağımızın dişi ağrıyanda, qulağı ağrıyanda yenə heç olmasa, belə deyək də, bundan çox ciddi həyəcanlanmırıq. Bəs uşaqda ürək xəstəliyi olarsa, bu necə olacaq sizcə? Yəni, belə deyək də, ürək xəstəliyi dedikdə daha çox yaşlı insanlar və ya orta nəsil həyəcanlanırlar, amma uşaq ürək xəstəlikləri dediyimiz, uşaq kardiologiyası dediyimiz elmin bu sahəsi var, kardiologiya elminin bu sahəsi var, kifayət qədər bu zəngin bir sahədir və anadan gəlmə ürək qüsurları ilə, qazanılma ürək qüsurları ilə bağlı, bax bu problemlər elmin qaçan bir sahəsidir desən, heç yanılmaram. Məhz uşaq ürək kardiologiyasından, uşaq revmatologiyasından danışacaq analarımız, valideynlərimiz, atalarımız, hər zaman analarımız deyirəm, atalarımız sanki məsuliyyətdən biraz daha kənarda qalırlar. Əziz valideynlərimiz, əziz tamaşaçılarımız, ana olmaq istəyən insanlar, ata olmaq istəyən insanlar hər bir kəsə məncə arzusudur, yəni hər bir kəsə şamil olunur. Niyə sizlərə bu müraciət etdim? Çünki pasiv qalmayasınız, laqeyt qalmayasınız övladlarınıza. 497-49-87 telefon nömrəsini görürsünüz. Zəng etməyiniz kifayətdir ki, sualınızı həkim mütəxəssisimizə yönləndirəsiniz. Çünki bu sualların cavabı əslində vaxtındadırsa əgər, təbii ki, cavab çox işinizə yarayacaqdır və məncə lazım istiqaməti almış olacaqsınız siz. Odur ki, heç olmasa ən azından sual verməkdə gecikməyin. Çünki hər şey vaxtında daha gözəldir, desək, heç də yanılmaraq. Proqramın ikinci hissəsində isə xanım. İkinci hissəsində biz Sağlam Olaq komandası olaraq elə bir mövzu hazırlamışıq ki, sizlər üçün ilk baxışdan çox sadə, bəsit görsənə bilər, amma bizim həyatımızda əslində çox vacib bir rol oynayır belə deyə. Xüsusən də bugün birinci hissəmizdə də uşaqlar haqqında danışırıq, ikinci də bu tam uşaqlarla belə bağlaya da bilərik. Saqqız haqqında danışacaq bugün. Təbii ki, çoxlarınız 100% belə deyə istifadə edirsiniz gündəlik həyatında. Yenə də qeyd edirəm ki, xüsusən də uşaqlar daha çox istifadə edir. Amma görə əslində bu saqqız bizim dişlərimizə, ümumiyyətlə, orqanizmimizə xeyirdimi, yoxsa ziyandımı? Bugün bu sualları aydınlıq gətirəcəyik. Xüsusən də anaların diqqəti daha da iki qat artıq bizdə olsun. Çox maraqlı olacaq, çox maraqlı məlumatlar əldə edəcəksiniz saqqızla bağlı. Qaçırmayın proqramımızın ikinci hissəsini də. Və yenə də hər gün olduğu kimi bugün də bizim studiyamız sağlamlıqla doludur və mən ona görə təşəkkür eləmək istəyirəm bizim gənclərimizə studiyada və bizi alqışlarla müşahidə edən Şuşa Humanitar Kollecinin tələbələrinə təşəkkürlər. Bizim bu
tələbələrimiz bugün kardioloji müayinələrdən keçəcəklər. Bu deməkdir ki, bizim bir rezident həkimimiz var. Və mən istəyirəm, buyursun rezident həkimimiz Ayten Novruzova. Necəsiniz Ayça xanım? Hoş gəldiniz. Və bizim bax bu gənclərimiz, yeni yetmələrimiz sizlərə əmanət. Bax bu proqram ərzində, bir saat ərzində əziz tamaşaçılarımız sizlərdən söhbət gedir. Studiyada yerləşən tamaşaçılarımız bir saat ərzində yaxınlaşaraq həkimimizə öz müayinənizi həyata keçirə bilərsiniz və həkimimiz də bu sayədə sizə kömək edəcəkdir. Sizi mən dəvət edirəm Ayten xanım bizim bu görüşəyə və uğurlar sizə. Biz isə həkim qonağımızı dəvət etmək istəyirik heç uzatmadan. Beləliklə, bax bu insan kifayət qədər Azərbaycan elmində, kardiologiya bu sahəsində öz sözünü illərlə demiş bir insandır. Artıq televiziyada görəcəyiniz zaman bir çox həkimlər, mən ürək həkimlərindən söhbət gedir, uşaq həkimlərindən söhbət gedir. Onu tanıyacaqsınız, çünki hər birimizə zamanında dərs demiş bir insandır. Həm elm xadimi olaraq, həm səhiyyə ocağında çox aktiv çalışan bir həkim olaraq siz onu bilirsiniz, biz onu bilirik. Mən təqdim edirəm, Respublikanın əməkdar həkimi, əməkdar elm xadimi, Azərbaycan Tibb Universitetinin terapevtik və pediatrik profilaktika kafedrasının müdiri, Azərbaycan Kardiologiya Cəmiyyətinin və Rusiya Federasiyasının Uşaq Kardiorevmatologları Assosiasiyasının üzvü, tibb elmləri doktoru professor İbrahim İsayev. Biz təşəkkür edirik sizə gəldiyiniz üçün və çox böyük ümid bəsləyirik ki, bizim valideynlərimiz elə məhz övladları haqqında onların ürəkləri sağlamlığı mövzusunda çox ciddi məlumatları da məhz elə sizdən alacaqlar. Öncə gəlmişkən ilkin sualımıza keçək ki, uşaq ürək xəstəlikləri dediyimizdə öncə nəyi bilməyimiz lazımdır və hansı müraciətlərdən söhbət gedir? Bilirsiniz, zamanəmizdə informasiya axınının çoxalması ilə əlaqədar olaraq hər bir valideyn, hər bir şəxs elə bilir ki, ona olan, lazım olan məlumatların hamısını bilir. Amma heç belə deyil, hər bir iştirak edən orqanizmdə olduğu kimi uşaq orqanizmində də istənilən sistemi xəstəlikləri müxtəlif yaşlarda, müxtəlif variantlarda, müxtəlif klinik şəkildə təsadüf olunur və bunlar getdikcə, zaman keçdikcə formalaşır və elə bir hala gəlir ki, biz onları artıq bu və ya digər sistemə mani edəcək qədər funksiyasının pozulması şəkildə tapırıq. Ona görə də istənilən yaşda, kiçik yaşlardan başlayaraq, müəyyən qədər uşaqların fiziki durumuna təsir edə bilən, uşaqların hərəkətinə, hərəkət fəallığına təsir edə bilən xəstəliklərin aşkar olunması sistemindən ürək qandarma sistemi xəstəlikləri ən öndə gedən xəstəliklərdən biridir. Bilirsiniz ki, bu saat hal-hazırda dünyada Ümumiyyə Səhiyyə Təşkilatının məlumatına görə birinci yerdə ürək qandarma sistemi xəstəlikləridir. Böyüklərdə bunun belə olması, deməli, bir təkimlər qarşısında böyük problemlər qoyur. Əcəba, böyüklərdə belə isə də uşaqlarda ürək qandarma xəstəlikləri yoxdurmu? Son zamanların tədqiqatı, diaqnostikanın belə deyək, inkişaf etməsi ilə əlaqədar olaraq müəyyənləşdirmişdir ki, bəli, uşaq yaşlarında da səndin və böyüklərdə təsadüf olunan xəstəliklərin tam əksəriyyəti 90% təsadüf olunur. Amma indiyənə qədər biz onlara diaqnoz qoyub ortaya çıxara bilmirdik və vaxtında bunları aşkar edib müalicəsini məşğul ola bilmirdik. İndi hal-hazırda isə bu imkanlarımız həddən artıq çox. İmkanlar həm çoxdur, ona görə həm də maarifləndirmək üçün də imkanlarımız çoxdur və biz yenə də qeyd edək ki, biz bunun üçün çalışırıq ki, xüsusən də uşaq yaşlarda belə xəstəliklər varsa, xəstələr, analar xüsusən də diqqətli olsunlar və vaxtında müraciət eləsinlər. Və mən istəyərdim ilk belə bir suala başlayım ki, uşaqlarda ən çox hansı ürək damar xəstəliklərlə tez-tez qarşılaşırsınız? Uşaqların əlbəttə yaşından asılıdır. Belə ki, kiçik yaşlılarda təsadüf olunan xəstəliklər adətən uşağın ətrafında bunun valideynləri tərəfindən qiymətləndirilməlidir və onlar müəyyənləşdirilməlidir. Kiçik yaşlarda 3 yaşda qədər olan uşaqlarda daha çox əlbəttə anadan gəlmə iştah qüsurlarına daha çox təsadüf olunur. Amma məktəb yaşında yuxarı yaşlarda ki, demək olar ki, böyüklərdə o təsadüf olunan xəstəliklərin hətta imkan olsa danışarıq, miyokard infarktına qədər olan hallara təsadüf etmək mümkündür. Yəni, böyük yaş uşaqlara daha çox qazanılma ürək xəstəliklərinə təsadüf olunur. Və siz qeyd etdiniz ki, anadan gəlmə ürək qüsurları və kifayət qədər uşaqlar arasında elə məhz ürək qüsurlarının içində böyük faizlikdən anadan gəlmə ürək qüsurları olacaqdır. Ki, biz anadan gəlmə ürək qüsur dedikdə nəyi nəzərə tutur, nələri nəzərə tutur və daha çox Azərbaycan populyasiyasına söhbət gedir, hansı müraciətlər sizə olunur? Əvvəl onu deyim ki, uşaqlar arasında ən çox təsadüf olunan xəstəliklər tənəffüs sistemi xəstəlikləri və mədə bağırsaq sistemi xəstəlikləridir. Rast gəlmə tezliyinə görə üçüncü yerdə ürək damar sistemi xəstəlikləri durur.
Amma fəsadına görə, həyatı təhlükə təşkil etməsinə görə isə ürək qan damar xəstəlikləri birinci yerdədir. Ona görə ürək qan damar sistem xəstəliyi nə qədər tez aşkar olursa, onun da bir o qədər müalicəsi düzgün aparılır və onun qarşısını almaq mümkün olar. Ən çox təsadüf olunan xəstəliklər içərisində yaşdan asılı olaraq ilk statistik yaşlarda anadan gəlmə qüsurlarının daha çox belə deyək, anadan gəlmə qüsurlar iki qrupa bölünürlər. El arası desək, göy qüsurlar və nisbətən ağ qüsurlar. Göy qüsurların diaqnostikası asan. Yəni bunu elə doğum evində diaqnozu qoymaq mümkündür. Amma ən problemli qüsurlar anadan gəlmə ürək qüsurlarının ağ qüsurlardır. Yəni bunlar diaqnostik olaraq çətindir. Valideynlərdən bu zaman elə bir səhət gözləmək mümkün deyil. Yalnız ixtisaslı həkim bunu müəyyənləşdirə bilər. Və bu xəstəliklərin də anadan gəlmə ürək qüsurları xəstəliklərinin də ən çox meydana çıxması ilə biz səbəbkarı da biz özümüzük. Onu da qeyd edim ki, bunların prenatal, yəni bətnin daxili dövrdə diaqnostikası mümkündür. Hal-hazır ki, genetikanın inkişafı, diaqnostika üsullarının inkişafı ilə əlaqədar olaraq anadan gəlmə ürək qüsurlarının bətnin daxili dövrdə, yəni döldə qüsuru tam mümkündür. Amma nədənsə biz hələlik buna çox az fikir veririk. Belə ki, ürək artıq birinci trimestrdə, birinci sayda bətnin daxilində formalaşıb, o dövrdə, formalaşma dövründə biz onu fetal, yəni döl ekoqardiografiyası, ultrasəs müayinəsi vasitəsilə tam aşkar edə bilərik. Amma nədənsə biz bunu aparmırıq. Niyə aparmırıq? O başqa məsələdir. Bizim respublikamızda deməli böyük problem olan cinsiyyəti təşkil etmək üçün nədənsə də hər bir ailədə belə bir ailədə uşaq gözlənilirsə də mütləq onun cinsiyyəti müəyyənləşdirilir. Görək, bu oğlandır ya qızdır. Amma həmin müddətdə eyni zamanda elə ürəyi də müəyyən qiymətləndirmək olar ki, görək bu uşaqda anadan gəlmə ürək qüsuru varmı? Onu da bir rəqəmlə deyim ki, sizə son statistik məlumatları yəqin siz də tanışsınız. Azərbaycanda bu saat hər 100 doğulan qıza, hər 100 doğulan qıza 116 oğlan düşür. Bu bilirsiniz, artıq 120-dən o yana bütün dövlətlər, inkişaf etmiş dövlətlərdə bunu deməli bir qədər artıq çox ağır bir hal kimi qiymətləndirirlər. Gələcəkdə genofondun dəyişilməsi. Bizim oğlanlarımız məcbur olacaq gedib başqa millətlərdən qız tapacaqlar. Bu aslında doğrudan da çox aktual bir mövzudur və əsas da cinsiyyəti təyin eləmək üçün ultrasəs müayinəsindən heç çəkinmirlər. Belə deyək, hətta gündə bir neçə dəfə də düşə bilərlər ultrasəs müayinəsinə. Amma ürək məsələsinə gəldikdə digər bir xəstəliklə əlaqədar artıq deyirlər ki, ultrasəs müayinəsi uşağa hər hansı bir dölə, hər hansı bir ziyanlı ola bilər. Ona görə çox da müraciət eləmirlər. Yəni biz buna da aydınlıq gətirmiş olduq. Bəli, siz düz qeyd edirsiniz. Yəni ultrasəs müayinəsində heç bir əks göstərici yoxdur. Sadəcə olaraq burada maraq məsələsi var ki, bir müəyyənləşdirib görək bizim uşağın ürəyində hər hansı bir patologiya varmı? Onu aşkarlaşdırsaq ilk vaxtlarda əlbəttə korreksiya etmək mümkün olar, yaxud digər genetik üsullardan istifadə edib qarşısını almaq mümkündür. Və mən istəyərdim, bir də biz bayaq siz çox gözəl qeyd etdiniz ki, xəstəliklərin qarşısını almaq üçün bunu almaq üçün əslində əsas səbəblərini bilmək lazımdır. Xüsusən də hamiləlik dövründə, ondan əvvəlki hamiləlik hazırlıq dövründə də mən istəyərdim bir tövsiyələrinizi verərsiniz. Əsas səbəblər hansılardır bu anadan gəlmə ürək qüsurlarının əmələ gəlməsində? Mən onu da qeyd edeyim ki, anadan gəlmə ürək qüsurları hal-hazırda ümumi inkişaf anomaliyalarını digər sistemlərdə götürsək, haradasa deməli 30%-a qədərini təşkil edir. Heç də az deməli, faiz deyil bu, çox böyük faizdir. Ona görə də bunun səbəblərini bilmək əlbəttə ki, çox belə deyək, maraqlı olardı. Müasir dövrdə ümumiyyətlə anadan gəlmə ürək qüsurlarının səbəbləri çox amilli qiymətləndirilir. Yəni demək olmaz ki, hər hansı bir amil bunu daha çox səbəb oldu. Bunlar içərisində birinci əlbəttə genetik amildir. Hardasa 8%-ə qədər genetik olaraq nəsildə, qabaqcı nəsillərdə müəyyən anadan gəlmə ürək qüsuru ya başqa inkişaf anomaliyaları olursa da bu uşaqlarda göstərilə bilər. Statistik rəqəmlər göstərir ki, əgər valideynlərdən birində hər hansı bir anadan gəlmə inkişaf ürək qüsuru olursa da uşaqda deməli 3-6%-ə qədər ortaya çıxacaq. Əgər birinci uşaqda anadan gəlmə qüsuru olursa da bu 13-18%-ə çıxır. Görün nə qədər, 5 dəfə artır. Ona görə də bax genetik amilə, bunu bizim respublikamızın xas olan qohum nikahlarına əlbəttə yol vermək lazım deyil. Digər amillər içərisində hamilə dövründə həmin bizim gəncin belə deyək, keçirdiyi xəstəliklərin çox burada rolu var. Əsasən də yolxucu xəstəliklər, adi biz qiymət vermədiyimiz, daha doğrusu bir barmaq arası baxdığımız virus infeksiyaları, məxmərəkli bu xəstəliklər. Kəskin. Bəli, kəskin dövrdə virus xəstəlikləri. Sonra hamiləlik dövründə qəbul edilən dərmanlar, bilirsiniz, şualanmaların rolu həddən artıq çoxdur. Və son dövrdə aparılan tədqiqatlar bizim yenə heç birimizin
bizim belə deyək, məna vermədiyimiz suallanma və xüsusilə də bu saat hal-hazırda kompüterdən istifadə, adi mobil telefonlarından istifadə, bunların rolu artıq sübut olunub ki, daha çox verir. Əsasən, əksər vaxtlarda bir çox amillər, bir amil üstünlük təşkil etmir. Bir çox amillər eyni zamanda təsir edərək bu və ya digər şəkildə anadan gəlmə özəl kusurlarına əmələ gəlməsinə səbəb olur. Professor, bir 10 il bundan öncə olsaydı, mən belə bir sual ünvanlamış olardım ki, anadan gəlmə özəl kusurlarının əlamətləri nələrdir? Amma müasir Azərbaycanda, Azərbaycan səhiyyəsindəki istifadlar, xüsusilə TİB Universitetində son nailiyyətlərdən biri ilə Azərbaycan TİB Universitetinin tədris terapeutik klinikası və onun fəaliyyətidir. Hal-hazırda əlamətləri deyil də, diagnostikasının vaxtında qoyulması məsələsi var. Çünki biz fetal ekokardiografiyada zaman artıq bətin daxili dövrdəykən müəyyən qüsurları ortaya çıxarda bilirik. Bu nöqtəyi nəzərən, hansı qüsurlar daha çox görürük və hansı zaman görülməsi düzgün diagnostikası dedikdə, vaxtında düzgün diagnostikası dedikdə nəyi nəzərə tutulur? Əvvələn, düzgün diagnozun qoyulmasında əlbəttə, həmin körpənin vaxtında həkimə müraciət etməsindən çox şey asılıdır. Belə ki, hansı əlamətlər bizdə uşaqda anadan gəlmə ürək qüsurlarının olmasına şübhə yarada bilər. İlk vaxtlarda əlbəttə hamiləlik vaxtında dölün ürək vurğuları, normal inkişaf etməsi, sonra ən əsaslı dölün ürək vurğularının izlənməsidir. Belə ki, acil çox çətin olmayan doktor ekokardiografiyası vasitəsilə dölün ürək döyüntülərinin sayına görə müəyyənləşdirmək olur. Sonra anadan olduqdan sonraki ilk vaxtlarda uşağın doğuş zamanı zədələrin alıb almaması çox böyük rol oynayır. Uşağın necə doğulması, doğuş zamanı belə deyək, göyərmə tutmalarının olması daha çox əlamət kimi qiymətləndirilir. Və sonraki müddətlərdə artıq uşaqlarda qidalanma ilə əlaqədar ən əsas əlamətlərdən biri gənc analar fikir verməlidir. Döşdə qoyarkən uşaq nə qədər əmir? Əgər normada uşaq haradasa 15-20 dəqiqə əzilənməlidir. Əgər uşaq bu müddətdən az, 5 dəqiqə, 6 dəqiqə, 10 dəqiqə qədər yorulursa da, əməndə o deməli belə deyil ki, siz əmmədən imtina edib, bir qədər istirahat edib, bir də əmirsə də, bax, bu ən əsas diagnostika kömək edən amillərdən biridir. Və sonraki vaxtlarda uşağın inkişafı, uşağın gec başını tutması, uşağın gec ürəkləməsi, gec yeriməsi, yeriyərkən qucağa istəməsi, bax, bu amillər, uşağın ən əsas göstəriciləri olan fiziki inkişaf göstəriciləri var, bilirsiniz ki, çəkisinin geri qalması, boyun geri qalması, nə qədər qeyri-adi olsa da ürək xəstəliklərinin tam əksəriyyətində uşağın nə qədər kiçikdə də ürək tərəfində bir ürək şikayəti olmaz. Başqa sistem tərəfindən, məsələn, tənəffüs xəstəlikləri daha sözsüz olur. Digərsiniz, 3 yaşda qədər uşaqlar demək olar ki, ürək tərəfində elə bir şikayət edə bilməzlər. Amma tez-tez soyuq dəymə, bronxit, pnevmoniya, bax, bu xəstəliklər. Və sonrakı vaxtlarda artıq diagnostika, diagnozun qoyulmasında artıq ixtisaslı həkimlərin işidir və müasir bizim Azərbaycan səhiyyəsində siz doğru buyururuz. Ustaz, deməli, ən kiçik belə özəl müəssisələrdə də olsa, harada olsa, böyük bizim klinikaları demirəm, bütün cihazlar var. Onların diagnostikasının qoyulması üçün şərait vardır. Amma burada bir şey də vardır. Həmin ixtisasçının səlahiyyətliliyi, nə dərəcədə bu diagnozu qoymağa səlahiyyətlidir. Bu problem də bizim respublikamızda böyük problemdir. Ona görə ki, hər yerdə bir dənə operasiya aparatı qoyulub və hər bir adam oturur onun arxasında və istədiyi diagnozu yazır. Bax, bu nöqtəyi nəzərdən əlbəttə bizim üzərimiz çox böyük işlər düşür. Yəni, qeyd etdiniz ki, həmin sahə üzrə həkim əlbəttə ki, uzman olmalıdır, ixtisaslaşmış olmalıdır ki, onda daha da təbii ki, həm diaqnozun qoyulmasında, həm müalicə istiqamətində işlər daha da asanlaşır təbii ki. Mən istəyərdim müalicəyə də biraz toxunaq. Müalicəsi ümumiyyətlə uşaqlarda anadan gəlmə ürək qüsurlarında əsas hansı istiqamətdə aparılır və nələrdən asılıdır? Yaş faktorundan da nə dərəcədə asılıdır? Əvvələn, mən onu qeyd edim ki, yəni diaqnoz qoyulduqdan sonra bunun taktikamız nədən ibarətdir? Birinci diaqnozun əlbəttə doğum evində qoyulmalıdır. Doğum evində hər hansı bir anadan gəlmə ürək qüsuru müəyyənləşirsə də ona hal-hazırki tələbətdə tam göstəriş və əks göstərişlər var. Göstəriş, yəni göstəriş ondan ibarətdir. Hətta o uşaqda ki, artıq belə deyək, ürək fəaliyyəti uşağın inkişafına təsir göstərir. Ən əsas göstəricilərdən biri təngi nəfəsliyi ilə gəlməsidir, tənəffüs saxlamazlığıdır, uşaqda göyərmə tutmalarının olmasıdır. Bu əlamətlərin şahidi olursa da və artıq digər müayinələrdə ürəyin fəaliyyətində kənara çıxmalar, müşahidə çatılmazlıq elementləri müşahidə olursa, ilk növbədə əlbəttə bunlar cərrahi yolundan aparılmalıdır. Amma biz pediatrların üzərinə çox böyük üstlük vaxtında haçan göndərmək lazımdır. Ona görə ki, bəzi qüsurların
anadan gəlmə resurslarının belə deyək, aradan çıxma ehtimalı var. Hər halda həmin o aradan çıxma ehtimalı varsa da, resursların yox olma ehtimalı varsa biz onu tezliklə müdaxiləyə göndərə bilmərik. Professor, bizim insanlarımız arasında bir həkim olaraq deyə bilərəm ki, çox yanlış bir məlumat var. Revmatologiya ilə bağlı, müalicəsi ilə bağlı çox yanlış istiqamətlərə yönəldirlər insanlar. Mən də istəyərdim bu istiqaməti cəmləşdirib bir nöqtədə və onların diqqətini çatdıraq ki, kardiorevmatologiya dedikdə nəyi nəzərdə tutur? Çünki biz qazalma ürək qüsurlarına danışacağıq. Qazalma ürək qüsurları çox geniş bir mövzudur, anlamdır. Amma kardiorevmatoloji xəstəliklərin doğru düzgün müalicə olunmaması ilə məhz qazalma qüsurları gətirib çıxarda bilir. Bu haqda bir açıqlamanı sizdən eşitmişəm. Qeyd etdi ki, uşağın yaşı nə qədər kiçik olsa, aşağı yaşı olsa, bunlarda daha çox anadan gəlmə ürək qüsurlarına daha çox, patologiyasına, dəyişikliyinə daha çox təsadüf olunur. Uşağın yaşı böyüdükcə də ətraf mühitdə belə deyək, adaptasiyanın, uyğunlaşmanın getməsi, ətraf mühitdə olan xəstəliklərin təsiri, yaxud genetik olaraq hər hansı bir xəstəliyin verildiyi olması nəticəsində uşaqlarda digər ürək xəstəlikləri meydana çıxır və bunlar içərisində ən çox ürəyin revmatik mənşəli zədələnmələridir. Ona görə də ümumiyyətlə sırf bizim respublikamızda poliklinika şəraitində sırf uşaq kardiologu deyilən bir stat yoxdur. Ona görə kardiorevmatolog istəyir və bunlar həm ürək qüsurlarının anadan gəlmə, həm də sonradan revmatik xəstəliklər nəticəsində, əsasən də kəskin revmatik qızdırma dediyi revmatizm xəstəliyi nəticəsində ürəkdən belə gələn dəyişiklikləri aşkar eləməyə fəaliyyətini yönəltmişdir və bunun özü də çox böyük bir istiqamətdir. Ona görə ki, vaxtında revmatizmi törədə bilən xəstəliklər, infeksiyalardır, kəskin anginaları tez-tez olması, xroniki tonzillitdir, adenoidin olması, yəni tez-tez tənəffüs yollarına xəstəliklərə tutulma gələcəkdə əlbəttə ürəyin zədələnməsi bu və ya digər dərəcədə ürəyin zədələnməsinə gətirib çıxarır ki, bu da qazanılma ürək qüsurlarının əmələ gəlməsinə səbəb olur. Buradan da yenə tamaşaçılarımızı maarifləndirmiş olduq. Siz bayaq da qeyd etdiniz ki, uşaqlarda ən çox tənəffüs yolu xəstəliklərinə çox tez-tez rast gəlinir. Xüsusən də tonzillit, angina kimi qeyd etdiniz, çox tez-tez rast gəlinir ki, bu da gələcəkdə revmatizmin yaranmasına səbəb olur. Revmatizm də yenə də revmatoid ürəyin qüsurlarına, qazanılma qüsurlarına səbəb olur. Ona görə vaxtında hətta ən sadə bir tonzillit müalicəyə vaxtında düzgün müalicə etmək lazımdır ki, gələcəkdə bu kimi fəsadlar verməsin xronikala keçdikdən sonra. Və ümumiyyətlə, qazanılma digər hansı ürək qüsurlarına daha çox rast gəlinir? Hal-hazırda bu saat təkrar olsa da bir də mən qeyd etmək istəyirəm ki, diaqnostik qüsurlarımız həddən artıq çoxdur. Bunları vaxtında yönəldir. Əgər deməli, uşaqda hər hansı bir xəstəlik nəticəsində ürək əzələsinin zədələnmə ehtimalı həddən artıq çoxdur. Buna ikinci miyokarditlər deyirik biz. İstər virus mənşəli olsun, istər bakterial mənşəli olsun daha çoxdur. Ürək əzələsinin zədələnməsi nəticəsində əmələ gələn. Ürəyin daxili qişası, endokarditlər, yəni daxili qişasının zədələnməsi və müxtəlif bakterial infeksiyalarda ola bilər. Müxtəlif son vaxtlarda, məsələn, astrasiya olunmuş viruslarda hətta ürəyin daxili qişasının zədələnməsində gətirib çıxarılması faktı müəyyənləşdirilmişdir. Qabaqlar belə fikir var idi, yalnız streptokoklar, yəni revmatizm fərəciləri endokardit zədələyirlər. Amma son vaxtlar virus mənşəli xəstəliklərində bunun əmələ gətirməsi müəyyənləşdirilmişdir. Və sonrakı vaxtlarda qazanılma qüsur xəstəlikləri, perikarditlər ola bilər, bu da deməli virus xəstəliklərinə daha çox təsadüf olunur və ən çox əlbəttə yenə elə köhnə zamanlarda olduğu kimi ürəyin qazanılma patologiyasına, gətir xəstəliklərinə gətirib çıxaran revmatizmdir. Qapaqların, əvvələ kitaylı qapağın zədələnməsi, kitaylı qapağın, aorta qapaqlarının zədələnməsi hallarına daha çox təsadüf olunur. Yəni, buradan açıqlama verim mən, kitaylı qapaq dediyimiz halda bizim həyatımız üçün çox ciddi rol oynayan ürəyin sol boşluqları arasında iki boşluqdur. Sol tərəfdə, qulaqçıq və mədəcik arasındakı qapaqdan söhbət gedir. Mitral qapaqlar deyirik biz onun adına. Oradakı funksional çatışmazlıq nəticə itibarilə ciddiyyətə doğru irəliyir və sonradan cərrahi göstərişlə nəticələnir və revmatizma deyib keçməyin əziz valideynlərimiz. Revmatizma deyib oynaqlarımızla başımızı qatmayaq. Çünki revmatizma nə deyirlər? Xalq arasında bir söz var idi. Oynaqları yalayar, ürəyi dişləyər deyə. Məsələn, professorun qeyd etdiyi də budur. Revmatik endokardit, revmatik perikardit, revmatik miokardit dediyimiz kifayət qədər həyatımızı iflic edəcək, bizi şikəst edəcək səviyyəyə qədər, hətta ölüm riskini yarada biləcək dərəcədə ciddi xəstəliklərdən söhbət gedir ki, sadəcə streptokok infeksiyasının olması kifayətdir ki, bax bunlar yaransın və təbii ki, uşaqlardan söhbət gedir. Uşaq yaşlarında buna
yəni yanaşmayın və bunun üçün də Azərbaycan Tibb Universitetinin təcrübə tərəfi klinikası burada bizim yanımızdadır. Sizlərlədir. Buyurun müraciət edin və mütləq belə deyək də kontrol müayinələr, check-up dediyimiz bir neçə müayinənin bir yerdə vəhdət təşkil etdiyi sistem var. Bütün dünyada bilinən bir haldır. Artıq Azərbaycanda da xeyli vaxtdır var. Təcrübə tərəfi klinikası məsələn bu çox aktiv bir proqramdır. Ən azından şikayət olmasa belə övladınızı götürməniz lazımdır. O ki qaldı şikayət var. Oynaqlarda ağrıdan söhbət gedir. O ki qaldı belə bir şübhəniz var. Müəyyən şəkildə qan analizi vermişsiniz, amma təsadüfən belə bir pozitiv bir nəticə əldə olunubdur. Yəni problem var deyə. O zaman yenə də müraciət etməniz lazımdır. Çünki hər gecikdiyiniz an sizin uşağınızın, övladınızın zərərinə çıxır. Zərər nədir və hər gedən an bir ömürdən gedir. Onu da unutmayın ki, heç bir saniyəni, heç bir anı geri qaytarma iqtidarında deyilik, deyilsiniz. Bunu bilməyiniz kifayətdir bunun üçün. Və professor, belə sual ünvanlayım sizə. Eyni zamanda uşaqlarda, misal hazırda biz ürəyin çalışmasını görərkən bir elektrik sistemini görürük. Demək ki, ürəyin bu mürəkkəb bir quruluşu, mürəkkəb bir fəaliyyəti, orqanizm üçün vəhdət bir funksiyası bəzi zamanlar pozula bilir və uşaqlarda da hansı funksional pozulmalardan söhbət gedə bilər? Gəlin o haqda da məlumat verək. Bilirsiniz, son vaxtlarda həyat tərzimizdə bu ürəyin funksional xəstəliklərin ortaya çıxmasına gətirib çıxarıb. Bunun ən əsas səbəblərindən birisi az hərəkətliyin olmasıdır. İndi istər uşaq olsun, istər böyük olsun, hər zaman istəyirsə transportdan, maşından istifadə eləsin, nisbətən az hərəkət etsin və ürəyin işi də elə qurulub ki, canlı orqanizmin işi həmişə hərəkətli olmalıdır ki, bu öz fəaliyyətini optimal orqanizm tələblərini ödəmək şəklində yerinə yetirsin. Və bir çox bundan başqa digər xəstəlik hallar da ürəyin son zamanlarda uşaqlar arasında demək olar ki, bir 30-40 il bundan qabaq təsadüf olunmayan xəstəliklərə, daha çox aritmiyalara, ekstrasistoliyalara, bundan əvvəl dediyim kimi böyüklərdə nə qədər bir qədər çətin olsa da başa düşmək, böyüklərdə təsadüf ola bilən işlemik xəstəlikləri halların əmələ gəlməyinə, aterosklerozun erkən əlamətlərinin uşaqlarda təsadüf olunmasına, belə halların müxtəlif təzyiqin artması, hipertenziya, aşağı düşməsi, hipotoniya kimi hallar həddən artıq çox təsadüf olunur. Bunlar içərisində uşaqlarda ən çox son illərdə təsadüf olunan aritmiyalardır. İnanın ki, qabaqlar belə uşaqların tapılması çox nadir hallardır. Biz tələbələrə göstərməyə belə tapa bilmirdik. Amma indi hal-hazırda bu günlərdə mənim yanıma gətiriblər, iki ailə uşaq da anadan gəlmək istəyir, stadiya vardır. Bizdə adi tənəffüs, yaxud da sinusal deyil, qulaqçı qıstır stadiyaları, mədəci qıstır stadiyaları şəklində gətirir. Bunlar çox ciddi haldır və belə uşaqların gələcəkdə ürək-qandamaq xəstəliklərinin intensivliyi əlbəttə getdikcə artacaqdır. Yəni, aritmiyalar istənilən formada istər nəbzin azalması, artması şəklində, sonra deməli, ürək nahiyyəsində diskomfortun hissi nəticəsində uşaqlar deyə bilməsə də, yəni bu özünün həyəcanı ilə, qışqırması ilə, qeyri-adi qışqırması ilə valideynlər çox deyir. Mən uşağım səbəbsiz birdən gecə durur ağlayır, yaxud səbəbsiz deməli oturur birdən qışqırır. Yəni uşaq orqanizmdə olan hər hansı bir ağrını, stresi nəsə bir reaksiya şəkildə göstərməlidir. Bax, bu qeyri-adi reaksiyaların olması əlbəttə funksional xəstəliklərin olması ilə əlaqədərdir. Bir şey dediyim, son vaxtlarda bu funksional xəstəliklərə ürəyin kiçik inkişaf anomaliyaları deyilən bir hal daha çox təsadüf olunur. Ürəyin formalaşması düzgün getmir. İndi bunun səbəbləri aydın olmayıb. Amma bu və ya kobud qüsur deyil. Onu aşkar eləmək üçün uşaqda bir klinik əlamət yoxdur, amma başqa müayinələrdə görülür ki, deməli, bax, bu funksional pozğunluqlar ürəyin kiçik inkişaf anomaliyaları ilə daha çox əlaqədardır. Ən çox, əlbəttə, narahat edən ritmin pozğunluqlarıdır. Bax, bu ritm pozğunluqları uşaqlarda getdikcə çoxalır. Çox gözəl ki, bayaq da siz qeyd etdiniz ki, Azərbaycan Tibb Universitetinin təcrübə terapevti klinikasında diaqnostika üçün hər cür şərait yaradılmışdır və son model tibbi avadanlıqlarla təchiz olunmuşdur. Yəni, istifadə etməklə cərimizin sizi daha da asanlaşmasına gətirib çıxardır ki, bu da müalicənin işini 50% belə deyə asanlaşdırır. Yəni, yenə də müraciət etdikdə hansı diaqnostik üsullara müraciət edirsiniz? Mən onu qeyd edim ki, yəni doğrudan da siz qeyd etdiyiniz ki, Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında bizim nəinki böyüklər üçün, hətta uşaqlar üçün tam şəraitimiz vardır və respublikamızda elmin inkişafına belə Respublika Prezidenti tərəfindən olan qayğının nəticəsində keçən il bizim kafedramız, bizim bir neçə əməkdaşımızla birlikdə elmi inkişaf fondu var bilirsiniz. Onlar böyük qrantlar ayırırlar, məbləğ ayırırlar.
yəni laboratoriyaları, klinikaları təchizat üçün bizim uşaq kardiologiya şöbəsinə də 100 minə yaxın, 100 min manat civarında belə bir grant ayrıldı və demək olar ki, bu gün bizim tədris terapevtik klinikada həmin uşaqların müayinəsi üçün tam şərait bütün avadanlıq, müasir avadanlıqlar vardır. Əlbəttə burada hər bir xəstəlik olduğu kimi ürək xəstəliklərini, onun funksional xəstəliklərini aşkar etmək üçün əlbəttə birinci valideynlərin diqqətini lazımdır. Valideyn heç bir zaman uşaqda olan adi şikayəti belə nəzərdən qaçırmamalıdır. Onun hərəkətində məhdudluğun olması, qeyri-adekvat, yəni reaksiyaya uyğun olmayan cavabların verilməsidir. Sonra ürək nahiyəsində diskomfort. Yəni qabaqlar adətən uşaqlara deyirdik ki, uşaqdır, nəsə bir şey var, indi bəlkə də yalan deyir. Amma hətta uşaqlarda ürək nahiyəsində ağrının özü ciddi diaqnoz kimi qiymətləndirilməli. Ağrı o vaxtdan elə gəlir ki, ürək əzələsi, yaxud da ki, ürəyin fəaliyyətinin zəifləməsinin nəticəsində həssas toxumalar, həyatı vacib orqanlarda nəsə bir çatınmazlıq var, təchizatda zəiflik var, ona görə deməli bu ağrı hissəmələ gəlir. Yəni diaqnostikaya bizi istiqamətləndirən ən əsas valideynlərdir. Uşağın hərəkətində, şikayətlərində tez-tez xəstələnməsidir, yorulmasıdır, ürəyin əsində ağrılardır, baxımlar. Bu valideynlərə səslənib buradan demək istəyirəm ki, gecə uşağınız qalxıb ağladığınız zaman heç ağlınıza gələrdimi ki, bu ürəklə bağlı bir problemdir? Bax, bunun üçün bura maraqlıdır. Bizimlə qalın, qısa aranın sonu bir yerdəyik. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə açılmış Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikası 2013-cü ilin sonlarından fəaliyyətə başlayıb. Ümumi ərazisi 45 min kvadrat metr olan 13 mərtəbəli klinikada 18 kafedra, 24 şöbə fəaliyyət göstərir. Klinika dünyanın məşhur tibbi şirkətləri tərəfindən istehsal olunan ən son model tibbi avadanlıq, cihaz və ləvazimatlarla təchiz edilib. Bu möhtəşəm kompleksdə 8 əməliyyatxana, 500 çarpaylıq müxtəlif profilli stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda bütün növ ənənəvi, endoskopik, laparoskopik, mikroskopik və az-invaziv əməliyyatlar uğurla icra olunur. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında bütün müayinə və müalicələr mütəxəssislərin keçirdiyi məşvərət konsiliumları vasitəsilə təyin olunur. Tibbin bütün sahələri üzrə keyfiyyətli və güvənli xidmət məhz burada göstərilir. Biz sağlam sabahlar naminə çalışırıq. Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikası 15 mərtəbəli, 380 çarpaylıq, stasionar şöbələrə və konsultativ diaqnostik poliklinikaya malik klinikada müayinə, müalicə və reabilitasiya üçün hər cür şərait yaradılmışdır. Klinikamızda ən ağır xəstələrin müalicəsinə imkanları olan, xaricdə ixtisaslaşmış həkimlərin çalışdığı reanimasiya və intensiv terapiya şöbəsi, mədə-bağırsaq xəstəlikləri şöbəsi, endoskopiya, endokrinologiya, şüa diaqnostikası, revmatologiya, tənəffüs yolları, qaraciyər, böyrək xəstəlikləri şöbəsi, dializ və hemodiafiltrasiya mərkəzi, allergologiya, pediatriya, nevrologiya, ürək-damar mərkəzi, angiografiya, poliklinika, kliniki laboratoriya və instrumental müayinə şöbələri ilə yanaşı, nasir texnologiya, elmi yanaşma və dəqiq diaqnostika bizim əsas işqayəmizdir. Sağlamlığınızı elm və praktikanın bir arada olduğu universitet klinikasına etibar edin. Əlbəttə, biz də davam edirik, yenə maraqlı mövzularımız haqqında danışacağıq, amma ilk öncə təşəkkürlərimizi bildirmək istəyirik. İki möhtəşəm klinikaya, mən istəyərdim Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasına xüsusə təşəkkürümü bildirim. Çünki yenə də görürsünüz, canlı yayında sizin evlərinizə canlı olaraq bu cür həkimlərimizi qonaq gətirir və siz onların faydalı məsləhətlərindən yararlanırsınız, əminəm ki, dəyərlənmişsiniz. Ona görə də çox dərin təşəkkürlərimizi bildiririk. Bu klinika sizlər üçün 15 mərtəbəli, 380 çarpaylıq bütün növ stasionar şöbələrdən ibarətdir və bu şöbələr hər cür ağır xəstələrin həm müayinəsi üçün, müalicəsi üçün modern tibbi avadanlıqlarla təchiz olunmuşdur və ən əsası isə bu avadanlıqlardan kimlər istifadə edir, sizə dəqiq diaqnoz qoyur, çox yüksək səviyyədə ixtisaslaşmış mükəmməl həkimlər və bu doğrudan da artıq belə deyək, işin 100% deməkdir. Ona görə də tam rahatlıqla istəyir check-up müayinələr üçün olsun, sadəcə xəstələrin qarşısını almaq üçün vaxtında gəlib müayinələrdən keçməniz üçün olsun, istəyir də ən ağır xəstələrin müayinəsi üçün olsun, rahatlıqla Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasına müraciət edə bilərsiniz. Və bir faktorda, bir məqamda nəzərinizə çatdırım ki, burada həmçinin bu şöbələrlə yanaşı qan bankı da fəaliyyət göstərir ki, bu da çox əsas bir məqamdır. Və
Əsas fikrimcə qeyd edilir ki, el mənbədədir tədris terapevti klinika adından da göründüyü kimi. Burada həm el və təcrübə bir aradadır. Ona görə də buyurun tam əminliklə sağlamlığınızı həvalə edeyim tədris terapevti klinikasına. Və təbii ki, elmlə təcrübənin bir arada olduğu növbəti bir layihə var. Azərbaycan səhiyyəsinin ən son uğuru olan Azərbaycan Tibb Universitetinin tədris cərrahi klinikası haqqında söz deməmək mümkün deyil. Ümumilikdə 45 min kvadrat metr sahəsi olan 500 çarpaylı 18 kafedra, 18 əməlixana, 24 şöbə və müxtəlif profil stasionarları ilə sizlərin xidmətində olan Azərbaycan Tibb Universitetinin tədris cərrahi klinikası peşəkar kadrları ilə, xüsusilə də xaricdə ixtisaslaşmış, xaricdə təhsil almış və öz yerli peşəkar kadrlarımızla eyni zamanda ən modern tibbi təchizatı ilə yenə də sizlərin xidmətindədir. Sizlərin dedikdə mən sadə Azərbaycan xalqının vətəndaşını nəzərə tuturam. Bəli, buyurun. 2013-cü ilin sonlarından etibarən artıq qapıları sizlərin üzünə açmış bu klinika möhtəşəmliyi ilə seçilir. Azərbaycan cərrahiyyəsini tək bir vəhdət şəkildə, bir yumruq növbə şəkildə bir nöqtəyə vuraraqdan bax sözünü deyən bu klinika məndən demək, sizdən görmək, buyurun yaxınlaşın, görün və xüsusilə Azərbaycanda bəzi mental bölgələrdən də söhbət gedə bilər burada. Mental xüsusiyyətlər hər zaman öz ağırlığını daşıyır. Bu da qadın və kişi reanimasiya şöbələrinin də ayrı-ayrı olması. Bu da ki, bəzi insanların əgər düşüncəsində belə şeylər varsa, onların da diqqətini çatdırmış olum ki, bunlar da bir üstünlük kimi sayıla bilər bəzi hallarda. Amma ümumilikdə inkişafdan söhbət gedirsə, məsələ cərrahiyyənin inkişafı Tibb Universitetinin tədris cərrahi klinikası ilə kifayətlənir. Biz də söhbətimizi professor davam edək və biz öncə başladıq anadan gəlmə ürək qüsurlarından, sonra qazanılma ürək qüsurları haqqında danışdıq, funksional pozulmalar haqqında məlumat verdik və studiyamızda bizim yeni yetmələrimiz, gənclərimiz əyləşir. Mən istəyərdim, yeni yetmə ürəyi kimi dediyimiz bir hal var. Onlarda hansı patologiyalar ola bilər, hansı şikayətlər ola bilər, hal-hazırda həkim rezidentimiz elə müayinə etməklə məşğuldur. Məlumatları sizdən eşitdik. Mən elə həkim rezidentimizin etdiyi müayinə indi hal-hazırda auskultasiyayla məşğuldur, qulaq asır belə deyək, daha sadə dildə uşaqlı yeni yetmələrin ürəyinə və çox zaman hətta özləri də diaqnozda qoyurlar yeni yetmələr, ya valideynlər deyirlər ki, uşağımın ürəyində küy var və yaxud da sahə həkimi gəlir belə bir belə deyək, diaqnoz kimi deyək də mən sizə belə daha sadə olsun deyə. Əslində bu küy nə deməkdir, ürəkdə küylər və bu xəstəliklər zamanı hansı küylər əsasən eşidilir? Əvvəl sonuncu sualınızdan başlayayım. Ümumiyyətlə, ürək fəaliyyəti elə bir mükəmməl qurulub və tənzim olunur ki, onun fəaliyyətində hər hansı bir pozğunluq olsa özünü mütləq biruzə verir. Normal halda ürəyin fəaliyyətində heç bir əlavə səs küy eşidilməməlidir. Yəni, əgər bizim qapı pəncərəmiz yaxşı bağlanıbsa da, yəni müasir üsullar həddən artıq çoxdur, tip bağlanıbsa da çöldə küləyin əsməsi bizim evimizə gəlib çıxmaz, səsi gəlib çıxmaz. Açan bizim evə səs küy gəlir. O vaxt gəlir ki, pəncərənin bağlanmasından problem olur. Qapının bağlanmasında problem olur, küy əmələ gəlir, səs əmələ gəlir. Bax, bu ürək nahiyyəsində eşidilən küylərin də səbəbi budur. Yəni, ürəyin boşluqları arasında, ürəkdən çıxan və ürəyə daxilin damarlar arasında təzyiqlər fərqi yaranır. Təzyiqlər fərqinin yaranması nəticəsində qapaqlarda bağlanmalarda zəiflik olur və yaxud ürək əzələsinin zəifləməsi hallarında olur ki, yenə ürəyin fəaliyyətinə bir qədər ürəyin yığılma qabiliyyətinin zəifləməsi ilə qədər yenə qapaqların bağlanması zəifləyir. Bu, ən çox funksional küllərin əmələ gəlməyinə səbəb olur. Bəzi hallarda isə əlbəttə üzvü anadan gəlmə ürək qüsurları tutaq ki, qulaqçı qara şəpəri, mədəci yara şəpəri yaxud digər birləşmələr arasında üzvü müəyyən yarıqlar var, onun nəticəsində əmələ gələ bilər. Əlbəttə, birinci anadan gəlmə qüsurlar da onlardan məsul olmaq olar və diqqəti cəlb edir. Amma ən əsası isə funksional küylərdir. Çox vaxt sual verilir. Yəni, uşağın ürəyində müəyyən kiçik intensivlikli yaxud azca küy yaşayır. Buna diqqət vermək lazımdır mı? Mütləq fikir vermək lazımdır. Bugün uşaq böyüyür. Həmin o küyün səbəbini araşdırıb. Aradan götürməsək, gələcəkdə o küy atacaq. Artıq qapaq çatmamazlığına gətirib çıxaracaq. Yaxud qapaq altı aparatın zəifliyi nəticəsində digər qapaqların əyilməsi son vaxtlarda uşaqlarda funksional nedir? Mitral qapağın belə deyək, prolapsı deyilən bir, yəni sallanması deyilən bir sindrom var, onun əmələ gəlməyə səbəb olur, çox ağır patologiyalarına müşahidə olunur. Üçü qalı sualın birinci hissəsi yeni yetmələrdə. Ümumiyyətlə, orqanizmin formalaşması bətin daxili anadan olarkən, sonraki müddətləri götürsək, ürək bətin daxili dövrdə tutaq ki, iki hüceyrədən orqanizmin uşaq yeni doğulan uşağın kütləsinin 0,14%-nə bərabər olan bir ürək formalaşır.
bir yaşa qədər müddətdə həmin o kiçik ürək kütlənin 4%-ni təşkil edən 10 dəfə artır. Yeni görünə qədər deməli orqanizm dəyişir. Ona görə də bax ən çox xəstəliklər müşahidə olunur bir yaşa qədər olan müddətdə ürək tərəfindən. İkinci uşağın ürəyində olan yenidən qurma prosesi gedir sosiallaşma, bağçaya gedən müddətdə, məktəbə gedən müddətdə. Ona görə həmin müddətdə uşaqların ürəyindən bu və ya digər şikayətlər ola bilər. Ən əsas şikayət isə yeniyetmə dövründə olur. Yeniyetmə dövründə orqanizmdə elə bil ki, bütün sistemlər təzədən qurulur. Uşaq orqanizmi sürətlə inkişaf edir və əsasən də burada yeni sistemlər işə düşür. Endokrin sistemin endokrin tənzimləmə, ikincisi isə cinsi tənzimləmə, cinsi hormonların fəaliyyəti başlayır. Və bunlar demək olar ki, orqanizmin daxili orqanların üzvləri arasındakı əlaqəni bir qədər pozur, sürətləndirir. Ki, bir dilə buna disbalans deyirlər. Yəni, uyğunsuzluq əmələ gəlir və bu da ürəyin fəaliyyətində müəyyən halların əmələ gəlməyinə səbəb olur. Belə hallarda ən çox müşahidə olunan şikayət hava çatınmazlığıdır. Hava çatınmazlığı istənilən halda fiziki gərginlikdən sonra adi haldır. Fiziki gərginlik olmadan belə hava çatınmazlığının olması, səbəbsiz heç bir olmadan ürək döyüntülərinin sayının artması, yenə əgər ürək döyüntüsü niyə artsın? Bunda artıq ki, yəni ürəyin fəaliyyəti adi vurğularla orqanizm tələbatını ödəyə bilmir. Ona görə də bax bu halların əmələ gəlməyi. Sonra ürək nahiyəsində ağrılardır. Yeniyetmə dövründə bəli, ürək nahiyəsində olan ağrılar çox ciddi qiymətləndirilməlidir. Bax bunlar, bu və ya digər ürəyin boşluqları, damarları arasında uyğunsuzluğa görə üç forması müəyyənləşdirilir. Yəni, onun forma variantları da bir sıra xəstəlikləri xatırladır. Məsələn, bir forma var, ürəyin hipertrofiyalaşmış ürək. Çox böyük ölçülərə malik olur. Bu tibbdə ən çox ağır belə hallar olanda biz ürəyin kardiomiyopatiya deyilən çox xoşa gəlməyən xəstəliyi var. Ondan fikirləşir. Amma bu halda da o müşahidə olunur. Yəni, uzatmadan onu demək istəyirəm ki, yeniyetmə dövründə ürəyin formalaşması daha böyük sürətlə, daha çox tələbləri ödəmək üçün, uyğunlaşması üçün dəyişikliklər çox olur. Bu dövrdə olan istənilən şikayəti ciddi qəbul edib uşağı müayinədən keçirmək lazımdır. Tam yeri gəlmişkən bu məsələdə aydınlıq gətirmək istəyərdim ki, belə deyək, yeniyetmə çağında bir çox siz döş qəfəsindəki ağrılardan bəhs etdiniz. Fərqli ağrılar ola bilər, heç də ürək ağrısı olmaya bilər. Amma bunun düzgün fəqəs tərəfindən diagnostikası, diferensiyasiyası aparılması lazımdır ki, həqiqətən bu ağrı ürək ağrısıdır, yoxsa sinir ağrısı ola bilər, əzələ ağrısı ola bilər və s. Bir də ürək döyüntüləri məsələsi, hava çatmazlığı məsələsi bəzən müəyyən bir tənəffüs yollarındakı problemlər bağlı olaraq kiçik və ya böyük problemlərdən söhbət gedir. Tənəffüs artmiyasına bağlı olaraq meydana gəlir. O, bunlar müştərək hala gəldiyi zaman bəzən yanlışlıqla öz başına müəyyən dərman qəbullarının istifadəsinə yol verilir ki, bu da ürək xəstəsidir kimi davranır evdə onunla. İstəyərdən buna bir düzgün aydınlıq gətirək. Həqiqətən də ürək yeniyetmələrdən söhbət gedir. Ürək ağrısı ilə digər döş qəfəsindəki ağrıları necə təyin etsin? Bu, bilirsiniz, gündəlik bizim təhlükəmizdə ən çox rast gəlinən hallardan biridir. Birinci, mütləq həmin belə yeniyetmə də olsa, bir qədər kiçik uşağı olsa da, elə böyüklərdə də belədir. Soruşulur ki, sən de görüm, harda ağrıyır və ağrının xarakteri necədir? Bəzi hallarda elə uşaqlar belə deyək, hiperaktiv uşaqlar, nevrotik uşaqlar ilə hər zaman şikayətlənir, ürəyim ağrıyır. Ürəyim ağrı deyirsən, göstər görə bir haran ağrıyır, qarınını göstərir. Ürəyim ağrıyır, ya da başqa nahiyyəsini göstərir. Ona görə də mütləq lokaliza, yerini müəyyənləşdirmək lazımdır. Bu ağrı hardadır? Və ağrı nə ilə əlaqədar baş verir? Əksər vaxtlarda ürək mənşəli ağrılar gərginlik nəticəsində, fiziki gərginlikdən sonra artır. Və deməli, əksər vaxtlarda böyüklərdən fərqli olaraq uşaqlarda olan ağrılar başqa nahiyələrə ötürülmür. Məsələn, stereokardik ağrılar ola bilər ki, başqa nahiyələrə ötürülsün, amma uşaqlarda belə olmur və nəfəs almaya təsir edir. Mütləq, həmin anda həmin yeniyetmə çalışır ki, dərindən nəfəs alsın, ürək döyünmələrini biraz onda yəni azalsın, yaxud ağrının xarakterini azalsın və əlbəttə çıxab müayinə. Mütləq aparılmalıdır. Rutin ən asan, belə böyük xəstələ bilim, elektrokardiografiya aparılmalıdır mütləq və sonradan isə ağrıcı müəyyənləşdirmək lazım bu ağrının xarakterini və səbəbini müəyyənləşdirmək. Və bizim bir Dürdanə xanım adında bir tamaşaçımız zəng edib, sual verib. O sualın cavabını istəyərdim Dürdanə xanım, mən cavab verim. Çünki artıq professor o suala qismən cavab verdiyi üçün mən təkrar o sualı yönləndirmək istəmirəm. 11 yaşında övladı var imiş və kül, auskultasiya nəticəsində kül eşidilibdir. Nə etməsini istəyir, tomoqrafiyada məsləhət görən olubdur. Deyə, mən vurgulamaq istəyirəm ki, kompüter tomoqrafiyası deyil, əslində professor funksional küllərdən və orqanik küllərdən bəhs etdi, yəni hansı hallarda nələri işlə bilərik.
Ən yaxşısı siz buyurun, məsələn, professora yaxınlaşın, tibb universitetinin tədris terapevtik klinikasında və sadə bir ürəyin ultrasəs müayinəsi var, adına biz ekokardiografiya deyirik. O müayinənin nəticəsi etibarilə o küyün həqiqətən də orqanik xarakterli olmadığını siz biləcəksiniz. Orada çox ciddi bir qlobal məsələ yoxdur, dramatik bir vəziyyət yoxdur. Zamanınız var, buyurun, yaxınlaşın və sizə lazım olan məlumatı eşidəcəyinizi mən sizə əmin edirəm buradan. Bir də başqa bir sual ünvalamaq istəyirəm, professor. Biz hər zaman nədənsə ürəyin işlemi xəstəliklərindən, nədənsə dedikdə kifayət bir səbəb var, ən çox ölümlərin faizləri ürəyin işlemi xəstəliklərindən nəticəsi olaraq. Amma gənclərdən söhbət gedir. Nədənsə gənclərdə ürəyin işlemi xəstəliklərindən qorxulur. Çünki bir tərəfdən baxdığımızda gəncləşir, illər keçdikcə daha da çox gəncləşir. Digər tərəfdən baxdığımızda ürəyin işlemi xəstəliyi ölüm riski olan bir xəstəlikdir və ürəyi qidalandıran taz arteriyaların o və ya bu səbəbdən öz qan təsiratının dayandırması nəticəsində baş verir. Hətta uşaqlarda o taz arteriyaların çıxış anomaliyaları belə müəyyən problemlər yarada bilir. Bu sahədə hansı irəliləyişlərimiz var? Uşaqlarda yeni yetmələrimizdə nəyi gözləməkdir, nəyi gözləməmək lazımdır? Nəinki yeni yetmələrdə, hətta hal-hazırda bətin qatil dövrdə, göldə, yeni doğulmuşda belə ürəyi işlemi yasını diagnozu, yəni infarktın diagnozunu qoymaq olar, miyokard infarktın diagnozunu qoymaq olar. Hal-hazırki diagnoz qəsuları bizdə həddən artıq çoxdur. Qabaqlar fikirləşir ki, mümkün deyil uşaqları, yeni doğulmuşda, yeni yetmələrdə diagnozikanın qoyulması əlbəttə standart olaraq check-up müayinəsi aparılmalıdır. Sadəcə olaraq valideynlərdən xahiş olunur ki, hər bir ürək nahiyyəsində olan o hissləri, o duyğuları, o diskonfortu deyək, qeyri adekvat reaksiyaları qulaq ardına vurmasınlar. Qiymətləndirmək, əgər biz nə qədər uşaqda olan dəyişiklikləri ilk mərhələlərdə müəyyənləşdirə biliriksə də, sonrakı etaplarda əlbəttə onun ağırlaşması da az olur. Böyüklərdən fərqli olaraq, uşaqlarda ürək əzələsi qidalanması çox güclü olduğuna görə o klinik əlamətlər ötür gedir. Ona görə də əlbəttə check-up müayinəsi aparılıb ona aşkar etmək daha yaxşı olar. Çox gözəl. İbrahim bəy, çox təşəkkür edirik sizə. Gəldiniz, faydalı dəyərli məsləhətlərinizi verdiniz bizim tamaşaçılarımıza. Çox sağ olun. Deyəcəyiniz məlumat çoxdur. Biz onları eşitmək istəyirik və ümid edirik növbəti proqramlarda təkrar sizi bu studiyada görəcəyik. Sizə uğurlar arzu edirik tərəfli işinizdə. Biz sizə davam edirik. Tamaşaçılarımız. Daim hərəkətli olub özümüzü gümrah saxlayaq ki, sağlam olaq. Bəzi tamaşaçılarımız, biz də davam edirik. Mən istəyərdim rezident həkimimizə yaxınlaşım Aytan xanıma görə işləriniz necə gedir? Yeni yetmələrin vəziyyəti nə dərəcədədir? Uşaqlarımızda bir ciddi narahatçılığa səbəb olacaq bir vəziyyət yoxdur. Sadəcə qızlarımız daha həyəcanlı olduqlarına görə ürək döyüntülərin sayı çoxdur. Bir də bu oğlanımızda keçirdi infeksiya fonunda ürək tonlarının biraz karlaşması var. O da yəni müvəqqəti bir şeydir. Sağlıqdan sonra keçib gedirdi. Çox sağ olun, təşəkkür edirik sizə. Və biz də davam eləyək.